Salam. Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Müzəffər Azərbaycan ordusunun işğaldan azad etdiyi ərazilərdə elektroenergetika infrastrukturunun yaradılması məqsədi ilə Azər Enerji ASC-nin rəhbəri Baba Rızayev ilə İtaliyanın Ansaldo Energiya şirkətinin rəhbəri Marino Giuseppe'nin və İtaliyanın ölkəmizdəki səfiri Augusto Massarino'nun iştirakı ilə video konferans formatında qarşılıqlı əməkdaşlıq sahəsində təchizat müqaviləsi imzalanıb və indi qonağımla bu haqda danışacağıq. Qonağım texniki elmlər doktoru, professor Oxford Akademiyasının üzvü Fəqan Əliyevdir. Fəqan müəllim, xoş gördük. Mən istərdim ki, bu əhəmiyyətli müqavilə haqqında sizin fikirlərinizi eşidək. Çox son dərəcə sevindirici bir hadisədir. Prezidentimizin Qarabağı birinci növbədə enerjiyle təmin eləməyi çox birinci düzgün addımdır. Çünki bilirsiniz ki, enerji olmayan yerdə heç nədən danışmaq olmaz. İkinci, Azenerjinin rəhbəri Baba müəllim Rızayev çox profesional mütəxəssisdir. Mən çox sevinirəm ki, bu işə o rəhbəri eləyir. Bunu mən bilə-bilə deyirəm, çünki buna böyük ehtiyac var. Belə bir mühüm proyektlərdə profesional adamın iştirak eləməyi, rəhbəri eləməyi. O ki, qaldı İtaliya ilə seçim olmağı. Biz müharibə dövründə də prezidentimiz dedi ki, biz gərək hər zaman seçim eləyək. İtaliya həməşə bizdən olub. İtaliya dövləti bizə həməşə mehriban münasibətini göstərdi. Bir. İkinci, İtaliya Avropada inkişaf eləmiş dövlətdir. Avropada Almaniyadır, İngiltərədir, Fransadır, İtaliyadır. Bunların avadanlıqları, bunların energetika sahəsində olan inkişafı, bunlar demək olar ki, Amerika Birləşmiş Ştatlarıdır, Yaponiyadır, bunlar çox inkişaf eləyiblər. Yəni, onların əməkdaşlığı eləmək bugünkü gündə, Qarabağda bu məsələnin həllində, özə təchizat məsələsində bu məni sevindirir. Bir də ona görə sevindirir ki, hələ 5 il bundan qabaq, mən gələcəyin alimləri, sabahın qrupları ilə Qarabağın işğaldan sonra davamlı inkişaf layihəsini işləmişik. Orada birinci energetika məsələsi qoyulub. Orada birinci Qarabağın alternativ və bərpa olunan enerjidən istifadəsi qoyulub. Çayların gücü hesablanıb. Təsəvvür edin ki, Azərbaycan ərazisində olan çayların 40 milyard kilovat saat enerjisi var. Bunu mən demirəm. Bunu Norveya hesabladı dedi. Onun bir 30 milyardı Qarabağdadır. Qarabağda çox böyük kütlə var. Meşələr, aşağı Qarabağda, Ağdamda pambıq, pambıçılıq var. Buradan istifadə edib çox böyük kütlədən enerji alırıq. Qarabağda dağlıq yerlər çoxdur, külək enerjisindən istifadə eləmək. O yerdəki, o ərazidəki tam kənd təsərrüfatı istifadə olunmur. Orada yaxşı küləkdən istifadə eləmək olar. Əlbəttə. Orada yaxşı günəşdən istifadə eləmək olar. Qarabağ təbii sərvətlə çox zəngindir. Yerin altı da, yerin üstü də dinamikadır. Zəngin varlıqdır. Ona görə gələcəkdə mən çox sevindirici odur ki, hətta Amerika Birləşmiş Ştatları bugün də səfirliyinlə dedilər ki, biz Qarabağa investisiya qoyarıq. Bugün müstəqilli Azərbaycan ərazisi olan Qarabağda Amerikanın, Avropa ölkələrinin, dünyanın hər yerin investisiya qoymağı, dövlət başçısı da dedi ki, bu hamının qapısı açıqdır, böyük inkişaf olar. Qardaş biz olan Türkiyə ilə birlikdə, bu böyük bir strateji məsələdir. Bu, inanın ki, çox böyük məsələdir. Odur ki, mən hamımızı təbrik edirəm. Böyük bir, bizə birlikdə İtaliya, Avropa ölkəsinin, Avropa Birliyinin üzvü olan, Avropa İttifaqının üzvü olan İtaliya ilə bizim belə bir müqavilə bağlamamız, onunla iş aparmağımız. Mən buna çox böyük, buna bir inamım var. Bu, bilirsiniz, tökülən fundamentin möhkəmliyindən xəbər verir. Əlbəttə. Çox böyük bir fundament tökülür. Özdə energetika sahəsinin,
Enerji çok sahası. Mühimdir, çok müqavilədir. Enerji olduğu yaşayış olacak. Elbette. Fabrika, zavod olacak. Biz orada çok güzel bir riyazi strukturu da qurmuşuq. Hansı növ biznes yaratmaq? Hansı növ inkişaf geçsin? Cemaatimiz hemen o vuruşan oğlanlarımızın kardeşimin, övladımın, neyimi iştirak eləsin. Orada böyle bir inkişaf geçsin. Fəqan bəyəm, yeri gəlmişkən imzalanan müqaviləyə görə Ağdam, Füzuli, Kəlbəcər və Qubadlı rayonlarında inşa olunacaq bu 4 yarım stansiya. Mən ümumilikdə isə tamaşaçılara bir daha xatırlatmaq istəyirəm ki, erməni qəsibkarları 30 il ərzində işğal altında saxladıqları Ağdam, Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan rayonlarında bütün infrastrukturu, o cümlədən elektrik stansiyalarını, yarım stansiyaları, ötürücü xətləri dağıdaraq yerlə yeksan ediblər. Yəni əslində bu barədə dövlət çox böyük layihələr hazırlayır və təbii ki sizin də qeyd etdiyiniz kimi energetika məsələsi çox mühüm bir məsələdir. Bu artıq siz demişkən yaşayış deməkdir, bu inkişaf deməkdir. Və eyni zamanda təbii ki xarici dövlətlərin burada marağı olacaq. Çox böyük marağı olacaq. İstərdim ki biraz bu haqda da danışaq. Bilirsiniz, yəni mən deyəndə ki Qarabağın torpağın altı da zəngindir. İndi orada dedilər qızıl, gümüş. Təsəvvür eləyin ki yarım qiymətli daşlar. Bəli. Gips. Bəli, bəli. Sement, çox misi deyil. Yəni, bütün ən gözəl materiallar orada yer altında çox zəngindir. Yəni, burada kiçik təsərrüfatlar, orta təsərrüfatlar qurmaq, dünyaya bu materialları ixrac eləmək, insanların burada iş yeri açmaq, özdə bu iş yerləri intellekt tələb eləyir. Yəni, bizim uşaqlarımız sabah həmən elə italyanların marağında olacaq ki, onlar oxusunlar. Öz magistraturasını, məsələn, bizim bu saat Memarlıq və İnşaat Universitetində mən kafedra müdürüyəm. Orada bizim ikili diplomlarımız gedir. İtalyanlarla bizim birlikdə layihələrimiz var. Çox bizə ora xalqımızın, gənclərimizin inkişaf mərhələsi olacaq. Yeni bir nəsilin gələcək o gözəl yaşayışının xəbəri olacaq. Odur ki, bu layihədə nəzərə çarpan deyilən hələ çox yerin üstündə 270 min hektar meşəsi var. Prezidentimiz o günü dedi, mən çox sevindim də, çayların kilometri ilə dedi. 100 kilometr hansı çaydı, 180 kilometr hansı çaydı, bir-bir hamısını dedi. Bu çaylar hamısı zəngindir. Hər 10 kilometrdən bir, 20 kilometrdən bir kiçik su elektrik stansiyası qurmaq olar. Onu qurmaqla balıqçılığı, ərzağı inkişaf etdirmək olar. Qarabağ tarixən bizim Azərbaycanın heyvandarlığının inkişaf yeri olub. Əlbəttə. O yüksək, Psakagorn, yüksək hündürlük dağlarda güllər, çiçəklər, meşə yoxdur. Aşağıda meşələr. Meşələrimiz bizim Rusiyanın meşəsi deyil. Hamısı dərmanlı, bitkili, yeməli, meyvəli olan meşələrdir. O meşələrin xırda armududur, əzgilidir, nə bilim, bütün hamısı dağı tamam başqadır. Dərman bitkiləri. Görün, nə qədər burada gözəl iş yeri araşmaq olar. Xaraba bazara qoydu erməni onu. Bütün dünya çox haqlı olaraq bizim xaricilər nazirimiz, dövlətimiz bütün o xarici səfirləri orada gəzdirirlər. Yaxşı eləyirlər. Çünki bu 30 ildə o gözəl yuşə nə oldu? İnsan cəsədi, heyvan cəsədi, nə qədər bura bomba atıldı, nə qədər bomba töktülər bura. İstifadə edilə bilmədilər. İnşallah biz isə oranı cənnətə döndərək. Və sevindirici tərəfi odur ki, dekabrın 10-unda bu barədə danışıqlar olmuşdu və artıq bugün dekabr ayının 18-i və müqavilə imzalandı. Yəni, hər şey o qədər sürətli gedir ki, gözəl, və təbii ki, gözəl. Bütün bunlar Azərbaycan üçün gözəl. Və millətimiz üçün çox mühüm hadisələrdir. Çünki Qarabağ hər yerdə diqqətlə, həmin irticaçı adamlar, irticaçı dövlətlər tərəfindən, bizi sevməyənlər tərəfindən, Qarabağa bir niskillə baxıb onu udmaq, onu dağıtmaq, bir də ki, Qarabağın həqiqi yəsi, xalqımızın necə bir birliyi, bir mətinliyi, o bir yumruq sözü, elə mən həmişə xoşuma gələn bir sözdür, bir yumruq oldu xalqımız. Bu bizim
bütün dünyada inkişaf eləmiş bir xalq kimi olmağımız. Bax, bugünkü o kontraktın, müqavilənin de bir əhmiyyəti. Biz dünyanın inkişaf eləmiş ölkəsi ilə bura gedirik. Onunla bura giririk. Onlarla birlikdə işə giririk. İtalyan dövləti, İtalyan kampaniyası geridə qalmış. Heç bir xeyri olmayan bir yerə əl qoyar. Təbii ki. Qoymaz. Məni hamımızı təbrik edirəm. Biz de sizi təbrik edirik. Çok sağ olun ki, vaxt ayırdınız, geldiniz. Ve qeyd etmək istəyirəm ki, studiyada qonağım, texniki elmlər doktoru, professor Oxford Akademiyasının üzvü Fəqan müəllim Əliyev idi. Biz onunla bugün, dekabr ayının 18-də İtaliya ilə Azərbaycan arasında Qarabağla bağlı imzalanan müqavilə haqqında danışdıq. Qeyd edim ki, İtalyanlar azad edilən ərazilərimizdə energetika infrastrukturunun yaradılmasında bizimlə əməkdaşlıq edəcəklər. Bu münasibətlə hər birimizi təbrik edirəm. Qarabağ Azərbaycandır və təbii ki, o torpaqlar çiçəklənəcək, orada böyük-böyük layihələrə imza atılacaq, çox böyük işlər görüləcək və bütün bu münasibətlə hər birimizi təbrik edirəm. Sağ olun, salamat qalın.